Yoklanır. Ver, yoklanır. Yok yok, bu yol belakası ayrı bir şeydir. Tamam müəllim, sizin qeydiyyat yeriniz yaşadığınız yer Töküməli Qəbələ rayonunun Seyid Rüstam kəndidir. Orada anadan olmuşam qardaş. Yox, anadan olmuşuz Qəbələdə, düzdür. Yaşadığı yer Qəbələ rayonunun Seyid Rüstam kəndi. Sizin Hökməldə yaşamanıza dair nəsə bir sənədiniz var, yəni orada bir vəqət yətkisiniz. Bu yolu gündə işləyən adam yox, ben gələm. Yox, siz götürməmişsiniz, o sizin günahınızdır. Siz arayış almalısınız ki, orada varım, harada yaşayırsınız, hansı məhəllədə, hansı kişidə. Baş, sən görsən mən hamısını qalmıyor, hamısını eləmişim. Yox, siz zəhmət olmasın, sən bir sağlığınız var, onu araşdırar, ondan sonra... Araşdır, seni alın, onu araşdır. Çəkin qırağda saxlayın. Sən... Siz evdən çıxırsınız ki, arayış götürün. Bəli, bəli, çox olur ki, yasa gedirəm, hüzurumuz var və yaxud yaxın qohumum rəhmətə gedib. Onlar, yəni, əsas deyil, mövcud karantin vəziyyəti hamıya aiddir. Sadəcə üzürlü səbəbdən xəstə, maşında xəstənin göndəriş kağızına və yaxud digər sənətinə baxırıq ki, həqiqətən də bu adamı üzürlü səbəbdən gedə bilər Bakı şəhərinə, ondan sonra buraxılır. Qalan heç kim şəhər istiqamətində buraxılmır. Siz həqiqətən hökmələdə yaşayırsınız. Harada sistemdə elə bir sistem var ki, insanın yaşayış yerini göstərsin ki. İkiyim götürüb gəlib çayın. Mən sistemə vuranda sizin sözünüz vəzifəniz çıxır və ya şəxsiyyət vəzifəniz. Orada da yenə də göstərəcək ki, Qəbələdə yaşayırsınız. Ay qardaşım, ay qardaşım, mən 45 ildir bu yoldayam, məni el aləm çayın. Gedim bir saatdən sonra o şişeyim qalsın səndə yolu götürüm gəlim görsədim sənə. Ayıb olar onda. Ya bu yol işlə, sən görsən mən birdən artıq adam götürürəm. Sizin danışdığınız rəsmi deyil. Yəni, qanunu şəkildə deyil də. Bildim. Qanunu şəkildə görürsünüz, mən sənədən danışmaq lazımdır. Mən də sənə inandım da. Görürsən, mən birdən artıq adam götürməm də. Xəstə var idi, aparmışam, bu da bütün hamısını daxmaydı götürmüş. Ağrı alaram sənə. Yox, sizin qeydiyyatınız layın olmadığına görə siz layın istiqamətinə qayıda bilməyəcəksiniz. Çünki karantin elan olunduğuna görə Bakı, Sumqayıt, Abşeron qeydiyyatında olanlar yaşayış yerini tərk edə bilməzlər. Yəni, digər rayonlara gedə bilməzlər. Və həmçinin də rayon qeydiyyatında olanlar Bakı şəhərinə, Sumqayıt, Abşerona daxil ola bilməzlər. Daxilə qədər. Seymur. Bakı. Arxada kim var? Əvvəlki günlərlə nisbətdə azalma müşahidə olunur. Düzdür, şəhərdən gələnlərdə hələ intensivlik var, onlar məlumatı, bəzilərinin məlumatsız olduqlarını bildirirlər, amma yenə də istiqamətlər dəyişdir. Amma rayonlardan gələnlərdə artıq məlumatlıdırlar, bilirlər ki, rayon qeydiyyatı olan mümkün olmayacaq ki, buradan Bakı şəhərinə Baş şəhərinin istiqamətinə getsinlər. Hamısının istiqaməti dəyişdir, geriyə öz qeydiyyatda olduğu rayona göndərilir. Bu dokument sizin nəqliyyat vasitəsini idarə etmək üçün yol vərəqəsidir. Bu sizin Bakıda yaşamağınıza dəlalət edir. Başa düşdüm, bir dəfə də sənin başa düşdüm, yox, indi mənə də qulaq. Mənim pasportum olmasa qeydiyyatım, bu maşını verməz axı mən. Yox, başını da bilsən kim bu maşını alır. Qeydiyyatım olmasa verməz, mən gündə bu yolu geyib gələn adamım. Qeydiyyatlar sizə nəyin əsasında verirlər ona, hansı sənədinizin əsasında? Sənədini götürməmişəsə, yadımdan çıxdı. Yox, yoxdur da, sizin sənədiniz budur. Bu sənəd öyle göstərir ki, sizin yaşayış yeriniz Qəbələ rayonudur. Bildim də qardaşım, onları bildim. Siz çəkin başını qıraqda saxlayın.